Salam hörmətli izləyicilərimiz. Bu günləri sizin sahəsi 31 kvadrat olan mənzil təqdim eləməyə gəlmişik. Ucuz mənzil axtaran müştərilər üçün qiyməti 52 min manatdır mənzilimizin. Giriş qapısını görürsünüz. Giriş qapısından girəndə belə bir mətbəx studiya açılır. Əşyalar, hörmətli izləyicilərimiz, görürsünüz, təzədir. Mənzildə alıb rahat 300 manata kirayə də verə bilərsiniz. Evimiz Aparkda yerləşir. Lifli binadır. Su işıq binada var. Balkon da yerində qalıb. Bu proyektlərdə adətən balkonu mənzilə qatırlar. 52 minə qədər, amma balkon şərt olsun, yəni olsun, dəqiq olsun deyən müştərilər üçün qəşəng bir proyektdir. Buyurub gəlib baxa bilərsiniz. Sonda gəlin sizə hamam otağını göstərim. Aparkın şirkət müqaviləsidir. Bilirsiniz ki, Aparkda burada işıq yanmır. Aparkda sənədlərdə heç bir problem yoxdur. Etibarlı bir şirkətdir. Gəlin baxın. Bu günə bu qədər. Sağ olun.